Salam, hər vaxtınız xeyir olsun dostlar. Xəzərə baxırsınız, Cangüdən bugün də efirdədir. Bugün də çox maraqlı hadisələrlə dolu bir gündür. Belə ki, tibbdə bir çox əlamətlər, hadisələr məhz bugünə, oktyabr ayının ilk gününə təsadüf edir. Bütün bunlar haqqında və maraqlı qonaqlarımızla həm bu tarixlər haqqında, həmçinin də bu tarixlərə uyğun mövzulara toxunaraq sizə faydalı olmağa çalışacaq. Odur ki, qarşıdakı bir saat ərzində bərabərliyimiz davam edəcək. Belə ki, bugün 1 oktyabr Beynəlxalq Ahıllar Günüdür. Yaşlı insanları, evimizdəki yaşlı insanları qorumaq, onlara qayğı göstərmək məncə hər birimizin borcudur. Ən azından ona görə ki, biz özümüz də nə vaxtsa ahıl olacaq. Allah hər kəsə sağlam qocalmağı qismət eləsin və qonaqlarımızla eləməz yaşa bağlı olaraq müəyyən xəstəliklər haqqında da danışacağıq. Digər tərəfdən bugün Ümumdünya Vegetarianlar günüdür. Belə ki, ətdən, ümumiyyətlə heyvansal qidalardan imtina edən insanlara biz vegetarianlar deyirik və vegetarianlar əslində bir çox qruplara bölünür. Əsasən, daha çox rast gəlinən vegetarianlar bunlar lakto-ovo vegetarianlardır. Belə ki, onlar həm süd məhsulları, həm yumurtadan istifadə edirlər, amma digər məhsullardan istifadə etmirlər. Amma sağlamlığında daha çox problem yaşaya biləcək risk qrupunda olanlar veganlardır. Belə ki, veganlar ümumiyyətlə bal daxil heç bir heyvan mənşəli qidalardan istifadə etmirlər ki, bu insanlarda müəyyən zaman çərçivəsində müəyyən vitamin və mineralların defisiti yarana bilər ki, 3-6 aydan bir həkim müayinəsində olmağı məsləhət görülür. Bundan əlavə bugün 1 oktyabr deyərdim ki, mənim günümdür. Çünki bugün həmçinin də dünyada Ümumdünya qəhvə günü kimi qeyd olunur. Ondur ki, siz də qəhvə içməyi sevirsinizsə, fincanınızı doldurun və bugünkü Cangüdənin faydalı məsləhətlərini izləyin. Amma ən əsası, bugündən etibarən, oktyabr ayı boyunca toxunacağım bir mövzu var. Həm qonaqlarımızın, həm də sizin diqqətinizə çatdıracağım bir mövzu var. Belə ki, oktyabr ayı süd vəzi xərçənginə qarşı mübarizə ayı kimi qeyd olunur. Yəni, bu xəstəliyin, süd vəzi xərçəngi xəstəliyinin fərqində olmağı və mütəmadi olaraq müayinələrdən keçməyi sizə tövsiyə edirik və verilişin irəliyən dəqiqələrində ümumiyyətlə süd vəzi xərçəngi riskini azaltmaq üçün nələrə diqqət yetirmək lazımdır. Bu haqda mən sizə məlumat verəcəm və siz də həm özünüzün, həm yaxınlarınızın, yəni qadınlarının, ailə üzvlərinizdə ki, qadınların mütləq yadına salın ki, mütəmadi olaraq süd vəzi müayinəsindən keçsinlər. Və Dünya Ahıllar Günündə ilk qonağımızla yaşa bağlı olaraq yaranan göz xəstəliklərindən danışacağıq. Çünki qonağımız bu mövzuda çox güvəndiyim, illərini bu işə vermiş Spiro Hospitalın oftalmolog cərrahı doktor Anar Quliyev hal-hazırda studiyamızdadır. Anar doktor, xoş gəlmisiniz. Xoş gördük. Hər vaxtınız xeyir olsun. Təşəkkür edirəm yenə sizə. Mənə dəvət etdiyiniz üçün. Siz sağ olun ki, o qədər işin gücün içində vaxt tapırsınız, gəlirsiniz. Çünki doğrudan da məsləhətləriniz çox dəyərlidir. Mən tamaşaçıların nəzərinə çatdırım ki, Anar doktor daha əvvəl 13 il Azərbaycan Silahlı Qüvvələrinin baş oftalmoloqu vəzifəsində çalışıb. İndi də Spiro Hospitalda fəaliyyət göstərir. Ümumiyyətlə, 27 il təcrübəyə malik olan bir cərrahdır və dünyanın 40-dan çox ölkəsində oftalmologiyanın sirlərinə yiyələnib. Amma görünür ki, vətənpərvərlik öz sözünü deyir. Çünki bilirəm ki, Anar doktorun bu dəqiqə istədiyi ölkədə iş imkanları var, təklifləri də var, amma vətənə sevgi həm bizim silahlı qüvvələrdə xidmət etməyinizə gətirib çıxardı. 25 il və daha sonra da siz öz fəaliyyətinizi təqaüdə çıxdıqdan sonra özəl olaraq davam elətdirirsiniz. Biz bugün Dünya Ahıllar Günündə istəyərdim ki, yaşlı insanlara müasir oftalmologiya kömək edə bilirmi? Bu mövzuya toxunaq və ümumiyyətlə, yaşa bağlı olaraq gözdə yaranan problemlər, bunların qarşısını almaq mümkündürmü, gecikdirmək mümkündürmü, yoxsa necə ki, saçımız ağarır, elə də gözümüzdə geri dönüşü olmayan problemlər yaranırmı? Çox sağ olun, Tutuq xanım, təşəkkür edirəm. Çox mühüm bir mövzuya toxunduq, çox mühüm bir mövzuya. Çünki bütün orqanizm yaşlanında saçımız ağardığı, dərimiz qırışlandığı kimi o cümlədə gözümüzdə həmin proseslər gedir. O bütün orqanizmdə gedir, apoptozdur, bu qocalmadır. Amma tibbin əsas xidməti bu insanların ömrünü uzatmaq, fəaliyyətini uzatmaq, xoşbəxt yaşamalarını təmin eləmək, sağlam yaşamalarını təmin eləmək. O cümlədə oftalmologiyada geriatrik oftalmologiya, yəni yaşlılıq oftalmologiyası
oftalmologiyanın böyük bir hissəsindədir. Çünki bütün xəstəliklərin əksəriyyəti yaşa bağlı xəstəliklərdir. Gözün istər ön hissəsinin, istər arxa hissəsinin, istər funksional fəaliyyətini təmin edən hissələrin hamısı yaşla bərabər müxtəlif dəyişikliyə, degenerasiya, destruktiv dəyişikliklərə məruz qalır. Bizim də işimiz odur ki, bunların qarşısına alaq, insanların gənclikdə yaşadıqları kimi yaşamalarını təmin edək. Saçımız ağaranda rəngləyirik. Dərimiz qırışanda gedirik, kosmetoloji prosedurlar eləyirik, nə bilim kremlər, necəsə biraz yaşımızı gizlədə bilirik. Bəs gözlə bağlı, məsələn, indi çox qocalığı demirəm, amma elementar olaraq bir insan artıq nəsə oxumağa verəndə, nəsə göstərəndə belə baxırsa, təxmin edirsən ki, bu adamın yaşı 45-i keçib, yəni 40-ı keçib. Bunları necə müasir oftalmologiya qarşısına ala bilirmi? Çox gözəl vurguladınız. Bu dəqiqə kosmetologiya və estetik cərrahiya o qədər inkişaf edib ki, insanın yaşını özəlliklə qadınların yaşını müəyyənləmək çox çətindir. Yeganə onu verən onların eynəyidir. Yaxın eynəyi taxırsa, demək bu 40-dan keçir. Ona görə də çox müraciət edirlər. Hər şey düzəltmək olur, bir dənə bu. O da düzəlir. Onu da həm əməliyyatla, həm müxtəlif vasitələrlə, həm cərrahi, refraktiv cərrahi əməliyyatlar, bunlar lenslərin qoyulmağı olsun, istər eksimer lazer əməliyyatları olsun. Artıq bizim müasir eksimer lazerlərdə presbiopiya mı? Presbiopiya nədir? İnsanın qocalanda yaxını, zəif görməsi, buna presbiopiya deyirlər. Bunun qarşısını almaq üçün müxtəlif vasitələr var. Artıq eksimer lazer cihazlarında presbiopiya proqramları var. Bunun qarşısını almaq üçün proqramlar var. Suprakor, intrakor deyə proqramlar var. Bunlarla biz bu yaxın görmənin... Anlar doktor, necə ki biz uzağı görəndə məsələn kontakt linza taxırıq? Yaxını görmək üçün taxa bilərikmi? Presbioplar üçün varmı kontakt linza? Xüsusi kontakt linzalar var. Bunlara multifokal kontakt linzalar var. Bunlar həm uzağı, həm yaxını, amma alışmaq lazımdır. Onun bəzi şəxslərdə tam uyğunlaşa bilmir insanlar. O necə ki, eynəklər var, yuxarı ilə uzağı görürsən, aşağı ilə yaxın, eyni linzada. Onu tipli var, o progresivdir, bir də var xüsusi struktura malik lenslərdir. Gözə taxırlar, insanlar həm uzağı, həm yaxını görürlər. Amma onlar o qədər praktikada istifadə olmur. Praktikada bugün xüsusi presbiopiya lensləri var, bunlardan istifadə edilir. Sonra makula üçün olan lenslər var. Birini qoyub obrisindən keçirik, gözün ön hissəsindən danışırıq, bu katarakt cərrahiyyəsi. Katarakt əsasən yaşlılarda olur, ağıllarda olur. Geriatrik xəstəlikdir, yəni yaşlılıq xəstəliyidir. Yəni bəzən deyəndə ki, filan kəsin gözündə mirvarisi var, deyirə, ben neçə yaş var, cavandı, bəli. Bu iki faktor vardır, orada bir insanların ömrünün, orta ömrünün artmasıdır. Biz əvvəl yaşlı insan 60-dan yuxarı insanlara deyirik, biz artıq 60 yaşlı insana yaşlı demirik, artıq 70-75-dən yuxarı. Həqiqətən, bütün dünyada inkişaf eləmiş ölkələrdə, o cümlədən də Azərbaycanda artıq orta ömür artıb, orta ömür artıb. İnsanlar da əvvəlki kimi müəyyən bir yaş qrupu insanlar var idi, evlərinə çəkilirdilər, yaxşı halda həyatda çalışırdılar. Amma indi elə deyil, yəni artıq bu yaş qrupu 60-dan yuxarı 70-75 yaş qrupu. Bu insanlar aktiv fəaliyyətdədirlər, həm sosial fəaliyyətdədirlər, bəziləri əmək fəaliyyətindədirlər, bəziləri yaradcılıq fəaliyyətindədirlər, tibb fəaliyyətində olan insanlar var. Və bu insanlar istəyirlər ki, yaxşı yaşasınlar, normal gözlər, görmə funksiyaları yaxşı olsun. Bunun üçün bütün vasitələrimiz var. Tip çox inkişaf edib bu sahədə. Məsələn, katarakt əməliyyatı deyək də, mirvari suyu əməliyyatı. Hansı şikayətlər varsa, artıq insan şübhələnməlidir ki, mədə katarakt da yaranmış ola bilər, bu mirvari suyuna bağlı ola bilər bu şikayətlər. Çünki bəzən bu problemlərdə gecikmiş müraciət edirlər. Və yaxud deyək ki, mirvari suyu yaranmasa belə, öncədən o biluru çıxarıb yerinə linza qoymaq olarmı? Artıq ona gedirik biz. Artıq ona gedirik. Və yaş, mütləq yaşı da qeyd edirlər ki, hansı yaşlarda? Bu adətən 45 yaşından sonra, 40-45, 40 deyilir bu Dünya Oftalmoloji Kongresin və Avropa Refraktiv və Katarakt Cərrahiyyəsi Cəmiyyətinin təklifi 40-dır. Amma Azərbaycanda 40 yaşlı insanlardan heç kim gəlməz ki, doktor, mənim bir durumu dəyişək, başqa problem yoxdursa. Bu 45 yaşlıdan sonra uzaq görmə zəifləyib, belə yaxın görmə zəifdir, uzaq görmədə başlayırsa zəifləməyə. Günəşli havalarda bu insanlar gözlərini aydın açıb baxa bilmirlərsə, göz qamaşmaları, zəif görmə olursa. Axşam loş işıq deyirik, bu mənzili işıqlandırma işıqlarının fonunda yaxşı görmürlərsə, demək bu insanlar da artıq katarakta başlayır. Bir də insanlar var, müxtəlif peşə sahibləri var. Bunlar dizaynerlərdir, mühəndislərdir, rəssamlardır, digər həm yaxın, orta və uzaq məsafədə çalışır. Müxtəlif maşinistlərdir, yəni sürücülərdir, bəzi texniki vasitələr idarə edənlərdir. Bunlara həm uzaq görmə vacibdir, həm yaxın görmə vacibdir, həm də orta məsafəni görmə. Çünki müxtəlif displeylərə, müxtə
müxtəlif ölçü cihazlarına baxırlar. Çox əhəmiyyətli bir şeydir. Bu insanlarda da bu əməliyyatların həyata keçirilməsi, yəni tez, tam katarakta yetişməmiş bir söz var idi. Əvvəllər deyirlər katarakta yetişsin. Bu yetişməmiş, bunların həyata keçirilməsi daha məqsədə uyğundur. Bu insanlar fəaliyyətdə ya qalmaq istəyirlərsə, rahat yaşamaq istəyirlər, keyfiyyətli yaşamaq istəyirlərsə, bu lazım. Düşünün bir dizayner və ya bir memar, yəni bu adam çəkir, həm yaxını görməlidir, həm rəssam palitranı görməlidir, həm də uzağı görməlidir. Harasa baxır, orada dəyişilir. Yəni bu əmək qabiliyyətində birbaşa təsir edir ki, insanın əmək qabiliyyəti daha uzun müddət olsun və daha yaxşı işləyir. Məqsəd burada insanın fəaliyyətini gücləndirmək. Öz-özlüyündə bu aparılan əməliyyatlar iqtisadi xeyri var. Yəni bu əmək gün xeyri var, insanların cəmiyyətə, iqtisadiyyətə, ölkəyə verdiyi xeyirlər var. O ölkənin inkişafında iştirakı var bu insanlar. Var ki, bu insanlar çəkilib oturub dediyim kimi evin küncündə və ya həyətdə yaxşı halda pomidor əkir, gül soluyur. Bir də var, bunlar bizim dərs deyirlər, pedagoji fəaliyyətlə məşğuldurlar, tədribələrini bölüşürlər. İstənilən halda Allah verən ömrü keyfiyyətli yaşamaq lazımdır və keyfiyyətli yaşamaq üçün bizim gözlərimizin qorunması üçün kifayət qədər ölkədə dünya ilə eyni anda biz görürük ki, bütün demək olar ki, avadanlıqlar mövcuddur. Elə bu haqda söz düşmüşkən, mən istəyirəm Spiro Hospital haqqında sizə məlumat verim dostlar. Belə ki, Spiro Hospital Azərbaycanda ən zəngin tibbi texniki bazaya malik klinikalardan biridir. Xüsusilə də söhbət oftalmoloji xidmətlərdən gedirsə, klinikada oftalmologiyada istifadə olunan ən son avadanlıqlar gətirilib və hətta bəzi aparatların dünyada ilk nümunəsi bu klinikada quraşdırılıb. Bu da Spiro Hospitalın sizə verdiyi dəyərdən irəli gəlir və təbii ki, keyfiyyətli xidmət göstərmək istəyindən irəli gəlir. Çünki sağlamlığınızı Spiro Hospitalın peşəkar həkimlərinə tam əminliklə etibar edə bilərsiniz. Çünki sağlamlığınız Spiro Hospital üçün dəyərlidir. Ünvanı xatırladım. Nəsimi rayonu 20 Yanvar küçəsi 1B. Lord Eldəsə Şamaxinka dairəsində yerləşir. Əlaqə nömrəsi 012-430-4303. Tam əminliklə gedib göz müayinənizi Spiro Hospitalda keçə bilərsiniz. Və hər hansı bir problem varsa peşəkar həkimlər, necə ki bizim anar doktor kimi sizə vaxtında müdaxilə edəcək və daha keyfiyyətli görməyinizi və yaşamağınızı təmin edəcəklər. Biz katarakt əməliyyatından danışırıqsa, yaşlılarda rast gələn problemlərdən danışırıqsa, bu əməliyyat bugün artıq əvvəlki kimi deyil. Hətta mən bilən sarğı belə qoyulmur gözə əməliyyatdan sonra. Bir katarakta xəstəsi deyək ki, gəldi, diagnoz qoydunuz, əməliyyat günü təyin etdiniz. Orada bilirəm ki, sizə tez-tez otaqda verilən sual, doktor, sən al, o linzayı yaxşısından qoy mənə, ay doktor, bu sualı verilə. O linzalar doğrudan da fərqlənirmi? Çox fərqlənir. Sonra əməliyyatdan sonra neçə gün burada qalmalıyam suala verirlər, siz deyirsiniz ki, qalmaq lazım deyil, getmək lazımdır evə və s. Bax, elə əməliyyata gələn günü bir təsvir edək ki, bugün mən gəlmişəm Spiro Hospital katarakta əməliyyatı, nələr baş verəcək? Analizlər götürüləcək bu əməliyyat üçün əvvəlcədən bu infeksiyaların olmamağı, hepatit kimi tipli infeksiyaları yoxlayırıq. Yəni o olsa da problem deyil, sadəcə özümüzü qorumaq üçün. Sonra xəstənin gözü hazırlanır, göz bəbəyi böyüdülür, lensi ölçülür. Lens ölçümü çox mühüm bir. Hansı lens istifadə edəcəyik, hansı keyfiyyətdə lensi. Bizə birinci nə lazımdır? Qarşımızdakı insandan söhbət edirik. Bizə çox vacibdir o insan anlasın, o nə istədiyini. Bu insan tam fəaliyyət, tam həyat fəaliyyətini həyata keçirib, yaxını da eynəksiz, uzağı da eynəksiz görməksiniz. Bunu anlatırıq. Belə bir təkliflərimiz var sizə. Buna akıllı lens deyirlər, premium lens deyirlər. Bunu istifadə edə bilərik. Bu, təbii ki, biraz o birlərdən fərqlənir. Mali olaraq, bəli, bahadır. Amma insan, sonra əgər insanlar var, bəziləri deyir ki, doktor, mənim artıq yaşım çoxdur, mənim uzaq görməyim kifayət edir, yaxını eynək taxaram. Ondan əlavə də bu lenslərin özləri də fərqlənir, yəni strukturuna, xam malına görə fərqlənir, həyata keçdiyi funksiyaya görə fərqlənir, qoruyucu vasitələrin olub-olmamağına görə də fərqlənir. Məsələn, lenslər var, içində sarı filtr deyirik və ya göy ışığı və ya ultrabənövşəyi ışığı blok edən filtrlər olan lenslər var. Çünki o göy ışığın və ultrabənövşəyi ışıqların, dalğaların bizim göz dibimizə torlu qışaya, onun barədə də danışacağım, torlu qışaya çox mənfi təsiri var. Mütləq onun üçün... Otaqlarda quraşdırırıq belə, ala qaranlıqda belə. Bəli, göy ışıqlar onlardır, sonra bəzi bizim Blu-ray deyirik, məsələn, göy ışıq mənbəyi var. Bunların hamısı gözümüzün torlu qışasında uzun müddətli, intensiv olduqda təsiri var. Dağıdıcı, zədələyici təsiri var.
Bunların karşısında almak için bu linzaların özlerinin, bu lenslerin filtreleri olur. Yani üstünde o yazılır, qeyd olunur. Ondan başka material necə olur? Hidrofobik var, yani su keçirmeyen material var. Həmin bu lenslər tərkibine su keçirmir, hidrofobikdir. Veya su keçirdən var, hidrofilikdir. Bunların özlerinin müsbət və mənfi cəhətləri var. Xeyli. Hansı yaxşıdır? Adətən bizim hidrofobik götürürük, istifadə edirik. Bir de üstü hidrofobik kaplamalı, örtmeli, içi hidrofilik olan lensler var. Yani bunları mənfi xüsusiyyətlərini aradan çıxarıb, hər ikisi müsbət xüsusiyyətlərini birləşdirib istifadə olunan lensler var. Bunlar seçdik var. Linzanı. Lens, en yaxşısını. Hə, seçdik. Bu problem deyil. Ölçüldü, ölçüsü müəyyən olundu. Hə, xəstəni əməliyyatxanaya gətirilir. Əməliyyatxanada uzandırılır, mikroskop quraşdırılır. Və çox kiçik invaziv 1 mm, 1 mm yarım kəsiklə biz xəstənin gözünün içərisindəki o billurun kisəsini kəsib, içərdəki o materialı emulsifikasiya edib, ona görə fakomulsifikasiya edib sorduqdan sonra həmin o xırda kəsikdən gözün üstünə o lens, bükülən lensdir, gözün içində paraşüt kimi açılır. Bilmiyorum, ben insanlar anlayırlar mı danışığım. Yani 1 mm'dan düşünün ki o linza girir gözün içine, orada açılır. Vəssalam. Bu insanlar kalkıp gözü hətta sarı koymuruq. Narkoz da verilmir de, bilmiyorum. Verim, ben özüm, her hərin bir insanların bəziləri istəyirlər ki, xəstələr biraz sedativ nəsə istifadə edirlər. Bəziləri, yəni rahatlaşdır, sakitləşdir. Bəziləri ağrı kəsici gözə vururlar. Bu göz retrobulbar, subtenon kimi. Mən heç onların heç birini istifadə eləmirəm. Mən sadəcə damlayla gözü keyləndirəm. Xüsusi keyləşdirici damlalar var. Bu əməliyyatları çünki xəstə heç nə hiss eləməyəcək. Əməliyyat çəkir bir təcrübəli həkim tərəfindən 8, 10, 15 dəqiqə. Və ondan sonra xəstə hazırdır evə getməyə, qalxır. Dərhal evə gedir. Hə, bir müddət, bir həftə, 10 gün ərzində xüsusi damlalar tökəcək gözünə profilaktik olaraq. Amma həmin müddətdə xəstəmə fəaliyyətindən qalmayacaq. Çalışa bilər, iş yerinə gedə bilər, evdə əgər yaşayırsa, evdə bütün fəaliyyətini həyata keçirə bilər. Bəs əməliyyatdan sonra, məsələn, istəyən yaxın durma, ağır heç nə qaldırma, əməliyyata ac gəl, çıxandan sonra heç nə yemək. Yox, yox, elə bir məhdiyyətlərimiz yoxdur. Kofi içməsəm olmaz. Kofi də içə bilər. Lazımdır, mütləq lazımdır. Yəni orada heç bir məhdudiyyət qoyulmur. Yox, yəni 15 dəqiqə sonra qalxır, gedir evə və hər şey. Bir sutka sonra işə davam edə bilər, işinə gedə bilər. Bəs doktor, yanaşı olaraq hər hansı bir xəstəliyi varsa, onda necə? Çünki biz yaşlılardan danışırıqsa, bugün Dünya Ağlar Günündə mütləq biz bilirik ki, yaşlı insanların yanaşı olaraq ya təzyiqi yüksək olur, ya şəkəri olur, ya nə bilim, ürəyində stent olur, ya Allah göstərməsin, nəsə yanaşı bir xərçəng xəstəliyi olur və s. Bu xəstəliklər bu əməliyyatın nəticəsinə necə təsir edir, təsir edə bilirmi? Tutxam, həkim olmaq, aparıcı olmaq budur. Çox sağ olun, təşəkkür edirəm bu suallarınıza görə. Çox vacibdir. Bu dəqiqə problemimiz budur, insanlara bunu anlatmaq. Çünki deyir, doktor, mən gəlmişdim, mənim qonşuma bu cür elədiniz, mənə başqa bir cür. Bu, ondan ibarət ki, bu şəxslərin, yaşlı insanlar olduğu üçün mütləq yanaşı xəstəliyi var. Ya hipertoniya xəstəliyi var, ya diabet xəstəliyi var, ya başqa siz dediyiniz kimi bir yeni törəmələrə görə əməliyyat olunur, ya müalicə alır, kimyoterapiya alır. Bunlar biraz fərqli prosedurlar tətbiq edirik. İlk öncə həmin o əsas xəstəliyin müalicəsi həyata keçirilir. Qanda şəkərin səviyyəsi, glukozun səviyyəsi aşağı normaya salınır. Çünki bəzi hədd var ki, o həddən yuxarı əməliyyat olduqda yaranın sağalmağı, bir rehabilitasiya dövrü çətin gedir və ya istər-istəməz hər hansı bir əməliyyat gözə verilən travmadır. İstər-istəməz əməliyyata gələndə həyəcanlanır, biraz da oynayır. Ona görə ilk öncə bunlar müəyyən olunması, səviyyəsi müəyyən olunmalıdır. Gözdə baş verən zədələnməsi müəyyən olunmalıdır. Yanaşı aparıla bilər, müalicələr var, yəni həm əməliyyat edirik, əməliyyat əsnasında əməliyyatdan əvvəl və ya sonra bəzi proseduraları həyata keçirə bilirik və ya əməliyyat həyata keçirilib, digər rutin olaraq o müalicələr davam elətdirilə bilər. Şəkərdə, hipertoniyada və digərlərində. Yəni, görmə də burada fərqli ola bilər, yəni gözün arxasında. Çünki, məsələn, iki qonşu əməliyyat olunur və otururlar məhlədə. Və oradan kimsə gələndə deyir, bu filan kəsdi də, kim tanımadım, biraz yaxınlaşandan sonra. Və sonra başlayır ki, biz ikimiz də kataraktda əməliyyat olmuşuq, yaşımız eynidir. Mən o qonşunun kim olduğunu tez başa düşdüm, bu birisi 2 metr daha sonra. Doktor, mənə nəsə yaxşı eləmir. Hə, bəlkə mənə, yəni sənə yaxşı linza qoymayıblar, başlanır sonra. Yəni, əslində bu nədən asılıdır, yəni ki, kimsə daha yaxşı görür əməliyyatdan sonra, kimsə nisbətən. Əlavə patologiyanın olmasında, yəni əlavə xəstəliyin olmasında gözdə və ya orqanizmdə gözü zədələyən və ya gözün özünün belə bir
Məsələn, glaukoma xəstəsi ola bilər, yanaşıq xəstəliyi. Təbii ki, bu insanların əməliyyatdan sonra görmələri az olacaq. Biz eyni vaxtda həm glaukoma əməliyyatında, glaukomaya görə əməliyyatı da həyata keçirə bilərik və ya əməliyyatın birini eləyib planlı olaraq ikisini də eləyə bilərik. Bu anlatmaq lazımdır. Bu insanlar da, bilirsiniz nətərdir, artıq vasitələrimiz var internetdə, müxtəlif. İnsanlar özləri də maraqlanıb bunun haqqında məlumat almaq. Belə gözəl verilişlərin əhəmiyyəti ondan bilir, insana tibbi marifləndirmə. Bu insanlar bilirlər, milyonlara xitab edirik ki, bunlar bilsinlər ki, bu nədir? Yəni, vaxtında qarşısı alınmalıdır. Şəkər xəstəliyinə belə sakit baxmaq olmaz. Təzyiqə, hipertoniya xəstəliyinə sakit baxmaq olmaz. Glaukoma xəstəsi bu xəstə daim müşahidədə olmalıdır. İstənilən halda bir şey bilirəm ki, əgər siz doğru ünvandasınızsa, məsələn, getmişsinizsə Spero Hospitalı Anar doktorun yanına, doktor, mən də gələcəm, yeri gəlmişkən, indidən yerini eləyim. Deməli, burada nədir məqsəd? Sizin gözünüzün bir görmə qabiliyyəti var, yəni daha yaxşı görməsi üçün. Və nə qədər yaxşı görə bilərsə gözünüz, yəni o qabiliyyət nə qədərdirsə, o maksimum sizə veriləcək. Yəni, buna görə də mütləq müraciət edin, vaxtında müraciət edin. Biz yaşlılardan danışırıqsa, şəkər xəstəliyini anar doktoru vurguladı. Bir şəkər xəstəsinin kör olması üçün ən az 10 il vaxt lazımdır. Yəni, mütləq mütəmadi olaraq gözlərinizin qeydinə qalın. Çünki bugün çox xırda bir manipulasiyayla aradan qaldırıla biləcək problem daha sonra bir 5 il, 6 il sonra körlüğa gətirib çıxara bilər və orada da artıq həkimlər bugün verə biləcəyini sizə 5 il sonra verməyə bilər. Buna görə də vaxtında müraciət çox önəmlidir. Müraciət eləyin Spero Hospitala və doktor Anar sizə mütləq bu mövzuda yardımcı olacaqdır. Nə üçün müraciət edə bilərlər sizə? Bu kamera, bu siz, buyurun. Kim əhali ümumiyyətlə Spero Hospitalına və şəxsən sizə doktor Anar Quliyeva hansı problemlərlə müraciət edə bilər? Bütün göz problemləri ilə əlaqəli müraciət edə bilərlər. İstənilən yaşda insanlar üçün, yeni doğulmuşlardan ahıl yaşda insanlara qədər istənilən yaşda müraciət edib, istənilən patologiyanı aradan qaldırmağa, rehabilitasiyanı həyata keçirməyə texniki və fiziki həm də mənəvi imkanlarımız var. Bizim məşğul olduğumuz sahə var, bizdə başqa mütəxəssislərimiz var. Onların məşğul olduğu sahə var. Oftalmoloq olaraq deyirəm, nə lazımdır biz onları ümitsiz qoymaq. Göz kiçik orqan olsa belə müxtəlif sahələri var və bütün problemlər üçün. İstər göz yaşarmasından tutmuş, bulanıq görmə, gözümün qarşısında uçuşan nəsə var, ildırım çaxdı, pis görürəm, eynək taxıram, linza taxıram, şəkərim var deyirsinizsə, bütün bu problemlər üçün müraciət edirsiniz məhz Spero Hospitala və peşəkar həkim heyəti və müasir avadanlıqlar dünya ilə eyni anda məhz Spero Hospitaldadır. Təşəkkür edirəm sizə, doktor. Sağ olun. Yenə gəlin, maraqlı söhbətlərinizə, maraqlı məsləhətlərinizə ehtiyacımız var. Bir də nəzərinizə çatdırım ki, qonağımız Spero Hospitalın oftalmoloq cərrahı doktor Anar Quliyev idi və biz gözlərimizi qorumaq üçün məhz Anar doktordan faydalı məsləhətlər aldıq. Birazdan Cangüdən davam edəcək. Xəzərə baxın. Cangüdən davam edir dostlar. Biraz əvvəl də qeyd etdiyim kimi bugün 1 oktyabr dünyada ahıllar günü kimi qeyd olunur. Başqa tarixlər də var. Belə ki, həm dünya qəhvə günüdür, dünyada dünya qəhvə günü, həmçinin də vegetarianlar günü kimi qeyd olunur. İstənilən halda biz nə yeriksə ondan ibarətik deyirlər. İndi qidalarımız sağlamlığa təbii ki, müxtəlif təsirlər göstərir. Hər həkim də gələndə öz sahəsində bunu qeyd edir. Və biz ahıllardan danışırıqsa, biraz əvvəl Anar doktorun söhbət eləndə dedi ki, bir qadının nə qədər kosmetik vasitələrlə özünü gənc göstərməyə çalışsa da, müəyyən yaşdan sonra əgər məsafəli baxırsa, yaxın görmə pozulursa, deməli, biz təxmin edirik ki, xanımın yaşı artıq 45-in üzərindədir. Bəylərə də aiddir bu, təbii ki. Və daha bir faktor var ki, mən həmişə üzülərək deyirəm bunu ki, niyə bizim qadınlarımız 50-60 yaşdan sonra yerişlə dəyişir. Sanki daha şox yeriyə bilmirlər, biraz axsiyan kimi yeriyirlər, biraz ördək yerişi yaranır. Bu da oynaqlarda yaranan problemlərə bağlıdır ki, bu mövzuda da həm artıq çəki, həm digər problemlər də öz sözünü deyir. İlə bu məqsədlə də bu problemin müasir həlli yollarını axtarmaq üçün növbəti qonağımızı dəvət etmişik. Növbəti qonağımız Baku Medical Plaza Babək filialının uzman həkimi, ortoped-travmatoloq Mahmud Bilir hal-hazırda studiyamızdadır. Xoş gəlmişsiniz. Hər vaxt
Vaxtınız xeyir olsun. Sağ olun, çok sağ olun. Və Mahmud Hoca tək gəlməyib, yanında Rəna xanım da, Rəna anamız da əməliyyat olunan pasiyentlərdən biridir. Çünki oynaq problemi yaşayan insanlar bu əməliyyatda biraz çətinliklə qərar verirlər, gec qərar verirlər. Bunun da səbəbləri var ki, indi bərabər bu məsələdən çıxış yolunu axtaracağıq. Qocalanda niyə xanımlarımızın yerişi dəyişir, doktor? Şimdi sadece Azərbaycan için değil, tüm dünyada böyle. Yaş ilerledikçe dejenerasyon dediğimiz yaşlanma aslında, öyle diyelim. Hem eklem kıkırdağında hem koruyucu olan menisküslerde dejeneratif, yani yaşlanmaya bağlı değişiklikler oluyor. Ama Azerbaycan'da daha sık gördüğümüz şey şu: artık çeki çok ciddi bir problem, oynak problemlerinde. Ve 40 yaşından sonra aslında biz bir oynaklarımızda bir yaşlanma başlıyor. Ama biz ne kadar bunu koruyabiliyorsak bu tür ameliyatlardan kaçınmamız o kadar mümkün. Ama koruyamadığımız yerde de bu tür ameliyatlarda çok iyi sonuçlar alıyoruz. Ağrısız, hayat konforunu çok arttıran son derece başarılı ameliyatlar. Mesela dedik ki artık çeki təsir edir. Evet. Bu necə təsir edir? Ne kadar artık çeki təsir edir? Yani mesela her 10 kilograma ne kadar bu problem yani ilerleyir? Beden kitle indeksi arttıkça oynaklarımıza binen yük artıyor. Yani bu çok klasik örnek verir, bu sürekli polikliniğe gelen hastalarda da. Bir maşınlardaki yük taşıma kapasitesi gibi düşünün. Onu açtığımız zaman, özellikle yük maşınlara çok ekstra bir yük attığınız zaman illaki başka bir yürüyen aksamında bir problem oluyor. Mesela İnsanda da aynen öyle. Kamaz'ın yükünü vurmuşuq Jiguli'ye. Herden görür rayondan gelen maşınlar olur. Böyle yeşiller üst üste. Evet. Ve bizim oynaklarımız o yükü hesaplanmadığı için mi bu problem yaranır? Yani o oynaklar neden baş verir? Yük arttıkça yeğilmeye başlıyor. Kıkırdakların belli bir yükten sonra taşıma kapasitesini aşıyor ve yıpranmaya başlıyor. Yani aynı yaşta artık çekisi olan ve normal kilo olan hastaların normal bir röntgeni çektirdiğinizde hangisinin hangisine ait olduğunu hasta söylemeden anlamak çok kolay. Mesela diye ki bu ben oturduğum oturacak. Diye ki neçe kilolar uşaqlar? 10 kilolar, 10-15. Ben bunu kaldırmak istersem kaldırarım ama maksimum saxlayabilirim. Yəqin ki idmanla məşğul olduğumu nəzərə alsaq. Diye ki bir dəqiqə saxladım qucağımda. Evet. Siz düşünün ki siz bir kreslonu 24 saat öz üzerinizde daşıyırsınız. Evet. Yani daha aydın anlasınlar diye. Çok daha güzel ifade ettiniz. Sürekli sırtınızda bir 15-20 kilo, 30 kilo yükle gezdiğinizi düşünün. Ama bunu yavaş yavaş alındığı için insanlar bunun farkında değil aslında. Ne kadar eziyet çektiklerinin farkında değil. Diyetolog olarak sizi biliyorsunuz. Ne kadar hastaların rahatladığına, zayıfladıkça işte bel ağrılarının, diz ağrılarının, işte but çanak, bacak ağrılarının hepsinin azaldığını size de ifade ediyorlar. Yani bir sağlıkçı olarak görüyorsunuz. Rəna Hanım, sizin ne şikayetleriniz var idi doktora yaxınlaşanda? Yani gəlib Mahmud Bey ne dedi? Saram ağrıyır. Ne şikayetiniz var idi? Mənim ayaqlarım elə ağrıyırdı. Yeriyə bilmirdim. Gedirdim, yıxılırdım. Yani bu ağrılar səhər mi olurdu, səhər duranda yerə mi qoya bilmirdiniz? Bütün günü, yoksa... bütün günü ağrılardan gecə də yata bilmirdim. Bütün günü ağrından heç bilmirdim ki, məndə nə var. Gəldim, doktora müraciət elədim. Sağ olsun. Mənə baxan kimi gətirdi, sizin dizinizdə... Aslında bölüyorum lafını, kök hücre için gelmişti Reyna Hanım. Bəli. Yaptığımız müayenesinde hem hareket kısıtlığı vardı ileri derecede, hem de kıkırdak yiyilmesi diyorsunuz. Oynak tamamen kapanmıştı. Bu aşamaya gelmiş ileri yaş hastalarda, ileri dönem hastalıkta kök hücre fayda etmiyor. Kök hücre biz daha çok erken evrelerde tercih ediyoruz. Bu aşamadaki en iyi tedavi yöntemi, muasır yöntem de endoprotez ameliyatı. Ama endoprotez ameliyatına karar vermek çetindi. Ne mənada insanlar düşünür ki, benim oynağımın yerinde nesə bir metal bir şey olacak. Nesə hissedirsiniz, fark bu sizi narahat edir mi ameliyattan sonra? Yoksa? Hiç narahat diyorum, lafı yaxşıyam. Sağ olsun doktorum. Ben şöyle bazen hastalara şöyle ifade ediyorum. Bir organ nakli gibi düşünün. Orada iş görmeyen bir organımız var, oynağımız var. Tamamen kapanmış, şu anda işlemiyor. Biz o organı oradan götürüyoruz. Onun yerine suni bir oynak koyuyoruz. Yeniden hareket kazandırıyoruz. İleri derecede eğrilikleri olanları düzeltebiliyoruz aynı yöntemle. Yaşla beraber kıkırdak genelde simetrik gitmiyor. Yani iki taraftan farklı şekilde yayılabiliyor. Genelde de iç taraftan kıkırdak yayılması oluyor. Bacaklarda şöyle eğrilik oluyor. Biz ameliyatta bunları da düzeltme şansımız oluyor.
Və bu əməliyyat, ümumiyyətlə, əməliyyata hazırlıq, yaş məhdudiyyəti, yanaşı xəstəliklər, kimə bu əməliyyatı eləmək olar, kimdə nəticə uğurlu alınmaya bilər. Gəl bunları deyək ki, okey, biz bildik, oynağımız ağrında həkimə gedəcək. Həkim bizə əməliyyat təklif edirəcək. Hər kəsə əməliyyat mı? Çünki bunu da qorxusundan getmirlər. Gedəcəm, əməliyyata salacaq. Orada şöylə, aslında bir yaş mehdudiyeti yok. Üst tarafta yaş sıkıntımız yok. Mesela 80-85 yaşında. Olabilir, var örnek hastalarımız. Bu noktada ekip devreye giriyor. Kimdir? Anestezi doktoru, kimdir? Kalp doktoru, göğüs hastalıkları doktorları. Biz kendi aramızda oturup konuşuyoruz. Eğer, hemşire mi eliyorsunuz? Aynen öyle. Eğer buna onay verilirse bizim bir yaş şeyimiz yok, yaş sınırımız yok. Ama dediğim gibi bu ekiplerin hepsi kardiyolog, işte kalbinin bu ameliyatı kaldırabileceğini söylemeli. Göğüs hastalıkları, işte göğüs akciğer kapasitesinin iyi olduğunu söylemeli. Onlar onay verdikten sonra bizim için bir önemi yok. Bir diğer merak edilen şey erken yaş. Erken yaşta biraz daha biz... Yani cavan yaşlarda da olunabilir bu problem. Olunabilir, evet. Orada sebep ne olur? Genelde travma. Yani özellikle eklem içine ulaşan kırıklar. Biz oynağı ne kadar iyi tedavi edersek edelim, kıkırdak hasar gördüğü zaman daha erken artrozlar görülüyor. Bir diğer şey tedavisiz kalmış bağ yırtıkları. Ön çapraz bağlar, arka çapraz bağlar. İdman travmalarından sonra. Aynen, idman travmaları. Bunlar nedenler. Romatolojik hastalıklar var. Özellikle tedavisiz kaldığı zaman çok genç yaşta ve çok ileri safhada bize başvurabiliyorlar. Onlar da gene erteleyebildiğimiz kadar erteliyoruz ama erteleyemediklerimizi altta da yaş sınırımız yok. Ya yani tabii ki 15 yaşında birini de yapacak değiliz ama 30-35 yaş, 40 yaş yapıyoruz. Bu ameliyat özü ne kadar müddet çekir? İki oynağı eyni anda protez koymak olar mı? Bu sual mənə maraqlıdır. Bölmemek için devamını da verim sualımın. Yani sizin kabinetinizde bilirim ki her gün bu sualları size verir fəstələriniz. Bir de tamaşaçılar bilsin. Bahalıdır mı? O nədir, materialı nədir? Necə biləcəm ki, bu doğrudan da yaxşıdır? Hardan gətirilir, hansı ölkədən gətirilir? Nə qoyacaqsınız mənim oynağıma? Sabah tutmaya bilərmi? Mənim bədənim bunu qəbul etməyə bilərmi? Çox güzel bir soru. Bu ameliyyatlar 99% uğurlu ameliyyatlar. Ve bu son derece yüksek aslında, yüksek oranlarda. 1% her ameliyatta olduğu gibi. 1% aslında biraz... Çok aşağı rəqəmdir. Necə yol gedəndə ehtimal var ki, yıxıla bilərəm. Aynen öyle. 11% de ona yazar. 99% uğurlu ameliyyatlar bunlar. Kullanılacak materyal çok önemli. Bunun uzun dönemde sümüğe tutunması lazım. Sümüğe iyi tutunmayan implantlar erken gevşer. Erken gevşediği zaman da bunun revizyonunu gerekir. Onun için mutlaka ameliyat olacak hastalarımızın hekimine hangi tür bir implant kullanacağını mutlaka sorması gerekiyor. Mutlaka bunu öneriyorum. Piyasada çok fazla implantlar var. Biz ağırlıklı olarak Alman, Amerikan malları kullanmaktayız. Ve, yani çok bu yakın bir sertifikatı falan var, verirsiniz pasiyentin elinde olsun. İsteyen her hastaya onun sertifikasını verebiliriz. Kimlik numarası gibi onlar firmadan sorgulayabilirler. Böyle bir implantınız, böyle bir seri numarası var mı yok mu diye sorgulanabilir. Çünkü biz kullandığımız implantın arkasındayız. Çünkü sabah ne için deyirəm? Mesela deyək ki, hansı xarici ölkəyə gedir, bu hava limanında da problem yarana bilər ki, keçəndə üzərində metal nəsə varsa saxlayacaqlar. Hastalar yani çok şükür ameliyat olduğunu unutuyorlar. Yani o çok bizi mutlu ediyor. Belki hasta zor durumda kalmış olabiliyor havalanda. Dur ne var? Yok vallahi hiç ne yok. Üzerimde bir şey yok diyor ama sonradan hatırlıyor. İşte ben dizinden işte but çanağından ya da omzundan ameliyat olur. Yani bunu böyle kobut müqayisə eləsək. Necə ki mesela dişlerimiz evvel töküləndə biz protezler taxırdıqsa. Evet. Bugün implantlar var. Daha müasir, daha genç, daha güzel ve daha rahat hayat keyfiyyatımızı təmin edə biliriksə. O zaman diz oynağımızda da qığırdaqlar yiləndən sonra biz necə ki dişimizə implant qoyuruq. Evet. Bu oynağı da implant edirik. Evet. Ve daha rahat, daha keyfiyyatlı yaşayırıq. Rəna xanım, əməliyyatdan sonra mən deyirəm, daha yaxşı yaşayırıq. Yaxşı yaşayırsınız mı? Nə dəyişdi? Çox yaxşı. Əməliyyatdan öncə bu belə idi, amma indi fərqlidir. Nədir fərqli olan? Çox fərqlidir, çox yaxşıdır. Yediyə bilmirəm, indi lazım olan yerə gedirəm, hər yeri gəzirəm. Nə deyim? Ölənə qədər ona minnətdaram. Ölənə qədər öz işlərimi görürəm. Aha, heç kimə demirsiniz, ay bala onu gətir oradan. Rəna xanımın dizi tamamen kapanmıştı ve bazen özellikle sabahları ya da gün içinde bu oynak sıçanı dediğimiz osteofit tuzlaşmalar var. Araya sıkıştığı zaman bir anda
düşme şikayeti vardı aslında. Aha. Evet, bir anda yıkılıyor. Bloklanır da sanki. Bloklanıyor, evet. Diz şöyle kalıyor bir anda. Aradaki şey sıkıştığı için oynak faresi dediğimiz şey çok ciddi ağrı ve hareket mertudiyeti yapıyordu. Bir gün sonra ayağı kaldırdık, yürüdü. Yürümeyi öğretiyordu hemen bir gün sonra. Hemen onu soracağım. Hemen egzersizlerine başlıyordu. Hemen yaptan sonra neye dikkat getirmeliydi? Derhal durdu, sersi gün gezdi. Seher geldiler, beni durguzdular. İşte korktum, diller korkmadı. Çemeylediler, durguzdular. Sonra özüm durdum. Gezdim. Üçüncü gün özüm durdum, gezdim. Hiç o, dediler o böyle şey var. Onunla ben 20 gün gezmedim. 20 gün gezmedim. Maşallah. İmplantta yana sıkıntımız yok. Sadece yumuşak dokuların iyileşmesi için bir süre Walker kullandırıyoruz. Yürüteç kullanıyoruz ama rutinimiz şu. Bugün ameliyat ettiğimiz hastayı pansumanlarını, sargılarını değiştikten sonra, direnlerini çektikten sonra seher yürütüyoruz bir gün sonra. Tamamen bu iyileşene kadar yatakta kalınacak bir hastalık değil. Neçe gün kalır hastahanada ameliyattan sonra? İki gün. Evet. İki günden sonra bırakırsınız eve. İki günden sonra bırakıyorum. Sonra kontrol hastalığından gelirler. Biraz obsesifim o konuda. Hastalarımı 3 günde bir sargılarımı kendi ve ekibimin görmesini istiyorum. 3 günde bir şeye çağırıyorum ben. Hastaneye çağırıyorum, kontrole çağırıyorum, görmek istiyoruz. Ve her geldiğinde egzersiz, diz idmanı yaptırıyoruz. Ağrı eşiği yüksek olan ya da daha uygun tabirle uyumlu hastalarda genelde fizyoterapi ihtiyacımız olmuyor. Tabii ki fizyoterapi çok iyi sonuçları olan bir tedavi yöntemi. Ama hareketlerde birazcık kısıtlık hissettiğimiz hastalarda fizik tedaviye gönderip hareket kazandırıyoruz. Sen aldı fizyoterapi şöbenizin de olması bu bir avantajdır, bir üstünlüktür ki hasteler gelir bir merkezde bütün bu problemlerini halleder. Sadece bu protez ameliyatları için değil, biz çok fazla travma ameliyatı da yapıyoruz. Ben öyle məlumat vereyim. Belə ki, Baku Medical Plaza Babək filialında ilk olarak diz protezleri, but çanaq endoprotezi, kök hüceyrə, anadan gəlmə but çanaq əyrilikləri əməliyyatları son texnologiyayla həyata keçirilir. Sizdə əgər hər hansı bir bu problemlərdən biri varsa, o zaman heç düşünmədən Baku Medical Plaza'nın Babək filialına gedin. Sağlam və iti adımlara sahib olun. Belə ki, bugünkü qonağımız da məhz uzman doktor, travmatolog, ortoped Mahmud Bilir hal-hazırda studiyamızdadır və siz daha çox ürəklənəsiniz deyə deyir, yüz eşitməkdəsə bir görmək lazımdır. Canlı nümunə olaraq Rəna xanım Əsədullayeva düz Lənkərandan durub gəlib. Bura ki, desin ki, qorxmayın, bu əməliyyatlar çox rahat keçir və əməliyyatdan sonra hətta deyir ki, mən dedim ki, özüm gəzəcəm, özüm durub gəzirəm. Bu əməliyyatlardan sonra mənim özümə maraqlı, əslində bilirəm, amma istəyirəm tamaşaçılar da bilsin ki, yəni bundan rahatlaşmaq da olmaz yəqin ki, daha aktiv olmaq, idman, kilo kontrolü, bunlar nə qədər önəmlidir əməliyyatdan öncə və əməliyyatdan sonra? Deyək ki, 30 kilo artıq çəkim varsa, bunu əməliyyatdan sonra arıqlayaram demək olarmı, yoxsa öncə arıqlasam şöyle, daha yaxşı olur? Onlara ben genelde bir şans verməyi istiyorum. Arıqlayıb gəlmələrini istiyorum. O noktada da değerli meslektaşlarımız diyetologlar devreye giriyor. Onların çok faydasını görüyoruz. Hasta eğer diyetoloğa uyuyorsa ve diz ağrıları çok ciddi ağrılar olduğu için ameliyatlık hastalarda bunu tolere edebildiği kadar hareket edebiliyorsa zayıflamasını istiyoruz. Ama 3 ay bekledik, 6 ay bekledik. Olmadı. Hareket edemiyor. Hareket edemedikçe kilosu artıyor. Kilosu arttıkça ağrısı artıyor. Bir kısır döngüye giriyor. Tabii ki çekisi daha az olmasını istiyoruz. Ama bu kısır döngüye giren hastaları da bu döngüyü kırmak lazım. Ağrısız bir diz elde ettikten sonra tekrar diyetoloğa verip zayıflamasını mutlaka istiyoruz aslında. Tabii ki biraz yaşlı insanlarda çatın ama pehriz edirsiniz diyetanızla. Yoksa yeyirsiniz döşeme pulov, boranlı pulov, levengi. Ama az çok çocuğuydum. Şimdi biraz arıqlamışım. Arıqlamış. Doktor görmüştü. Arıqladıkça çünkü netice daha yaxşı olacak. Ben çok uyumlu bir hastamız. Çok yaxşıyam. Ona minnettarım. Allah ona ömür versin. O kızıl Allah'a cümün Allah'ın. Ölene kadar da ona dua edeceğim. Onun şekline gününde bakırım ona dua edeceğim. Sağ olun. Şimdi ben ahırda bakacağım, görürüm nece gezersiniz. Geze geze yola salacağım sizi. Bakarsınız da öyle yeri. Hiç gördünüz. Laf yaxşı ona. Laf yaxşı. Hemşe yaxşı olun. Allah can sağlığı versin size. Başka hansı növ əməliyyatlar için? Ben istedim ki siz özünüz bu kameralardan müraciət edin. Dizi kapatmadan önce şöyle söyleyeyim. Diz protezleriyle ilgili. Biz hastanın çekisine göre de daha farklı implantlar kullanabiliyoruz. O da olabilir. Evet. Mesela uzun ömürlüğü ne kadardı? Mesela diye ki 50-60 yaşında koymuşsunuz da bu 80-90 yaşa kimi? 30-35 sene gidenler gördük. Aha.
Ama bu birden çok faktöre bağlı olan şeyler. Kaliteli malzeme, işin uzmanı doktor, uygun dizilimde koymak lazım. Yani kaliteli malzemeyi yanlış koyarsanız erken gevşer, erken bozulur. Kaliteli malzemeyi tecrübesiz doktor koyarsa farklı bir pozisyonda koyabilir, erken gevşer. Kalitesiz malzeme, iyi doktor, gene sonuçlar iyi olmayacaktır. Tecrübeli doktor, iyi malzeme. Yüz ölçüp bir biçmeli. Evet, 30-35 sene bunların ömrü var. Aha, ben demeli nəzərinizə çatdırım ki, bütün oynaq problemlərindən siz müraciət edə bilərsiniz. Baku Medical Plaza'nın Babək Viryan uzman doktor, ortoped travmatolog Mahmud Bilirə. Xüsusilə nə, kök hücrə? Məsələn, hər gələndə əməliyyat eləmirsiniz. Yəqin öncə konservativ müalicələrə də üst tutur. İstərsiniz protez qısmını kapatıp ondan sonra şeyə geçin. Kök hücrə qısmına uyğunsa. Bir diğer toplumda çok sık görülen but çanak artrozu. But çanaklar. Evet. Ben de onu demek istedim ki hansı problem? Bir tek diz oynağı değil. Bu çanak oynakları problemleridir. Anadan gelme deformasyonları olabilir, uşaklar olabilir. Evet, o önemli bir nokta. But çanak primer dediğimiz yani yaşla beraber olan ya da genç yaşta gördüğümüz artrozlar da gene bu şekilde protezlerle çok iyi sonuçlar alıyoruz. Hatta daha dün okuduğum bir yayında 30 yıllık sonuçlar açıklandı. Kalça protezine, but çanak protezine 97.6 başarısı var. 30 yıllık. Çok inanılmaz, inanılmaz rakamlar. Yani %96.7'den söhbet gelir faiz olarak. 97.6 faiz 30 yıllık başarısı var. Çok güzel. Çok güzel evet. Çok iyi sonuçlar var. Burada neye dikkat getirirsiniz? Yaş mı önemlidir yoksa yani burada da gene korumak önemli. Bizim asıl amacımız aslında tüm hekimliğin amacı odur. Önce orijinaline olanı korumak. Ama koruyamadığımız zaman hanımefendi olduğu gibi but çanakta da olduğu zaman gene endoprotezler yapabiliyoruz. Bəs bu insanların daha sonraki aktif fəaliyyəti, idman fəaliyyəti bunlar necə olmalı? Çünkü biz deyirik ki məsələn yaşlı insanlarda xüsusilə əzələ kütləsini qorumaq lazımdır. Evet. Bu sarkopeni məsələlərində. Evet. Evet. Bunları necə idman məşqləri evdə özləri mi eləyirlər yoxsa bir də gəzmələri kifayət edirmi? Siz mi reabilitasiya edirsiniz? Gezme, yüzme tarzı hareketler dizler için de geçerli. Biz söylüyoruz, onları da şeyle de yönlendiriyoruz. Fizik tedaviye de yönlendiriyoruz. But çanak biraz daha farklı yaklaşıyoruz. Dizdeki gibi değil. But çanakta biz kapsül dediğimiz yapı açıyoruz ve yeniden kapsülün oluşması aşağı yukarı 3 ay. 3 ay kadar bu kalçanın çıkmasını engellemek için bazı hareketleri kısıtlıyoruz. Biz çok şükür bizi dinleyen hastalarda bu önerdiklerimizin dışına çıkmayan hastalarda öyle bir problemimiz olmuyor. İlk 45 güne biz kırmızı dönem diyoruz. Hastanın ekstra dikkat etmesini istiyoruz. O 45 günden sonra bir ikinci 45 gün biraz daha turuncu diyelim. Daha az dikkat edilebilir ama 3 aydan sonra hastalarımız rahatlıyor. Rəna xanım, pləkanları düşüb çıxanda problem olmur ki sizdə? Öz işimi də görürəm. Demək olar ki, tək yaşayıram da evdə. Kızım burada yaşayır. Öz işlərimi dadımı onu görürəm. Evim də 2 mərtəbədə çıxıram, düşürəm. 3-cü gün çıxartıb öyle göndəriyoruz zaten. Bütün qonşular da inanmır bana. Deyirlər ki, sən nə yaxşı götdün belə yaxşılaşdın. Bax mən istəyirəm ki, indi tamaşaçılar da bizə inansın. Mən sizi bax buradan belə gəzə-gəzə yola salım bu pləkandan özünüz düşəcəksiniz. Buyurun Rəna xanım, gəlin baxaq. Tamaşaçılar da görsün ki, siz necə bu studiyanı özünüz gəzərək hərəkət edərək nəzərə alsaq elə 20 dəqiqə oturmuşdu. Aha, buradan ehtiyatla kömək lazımdır? Yox. Maşallah. Siz hələ ailəşimiz ilə yeniyor. Əla özü öz ayaqlarıyla. Evet. Yəqin ki gələndə kimisə köməyi ilə gəlmişdi. Evet. Çünki adətən otağa belə gedirlər. Aslında ilk yürüyüşləri də vardı amma şeylər değişti, konaklar değişincə. Aha, ev yoxdur. Mən təşəkkür edirəm sizə. Çox sağ olun. Yenə gəlin çünki maraqlı mövzudur. Evet. Gələndə hətta həm pasiyentlərinizi gətirin, həm burada bəlkə hansı bir idman hərəkətləri ilə tamaşaçılara göstərək ki, bu problemindən daha gec qarşılaşmaq üçün profilaktik olaraq nələr eləmək olar ki, doğrudan da faydalı ola bilək. Və bir daha nəzərinizə çatdırım dostlar. Qonağımız Baku Medical Plaza Babək filialının uzman doktoru, ortoped travmatoloq doktor Mahmud Bilir idi. Siz də inamlı addımlarla gəzmək istəyirsinizsə, iti addımların o zaman müraciət edin və həkimimiz sizə kömək etsin. Birazdan verilişimiz davam edəcək. Daha bir maraqlı qonağımızla bərabər olacağıq və bugün oktyabr ayının biridir və oktyabr ayı ümumiyyətlə bütün dünyada süd vəzi xərçəngi fərqindəliyi aydı ki, bu xəstəliyin fərqində olaq və profilaktik tədbirlər görək. Ümumiyyətlə, bu xəstəliyin riskini azaltmaq üçün nələr etmək lazımdır? Bu haqqda sizə məlumat verəcəm. Gözünüz bizdə olsun.
Xəzərə baxırsınız dostlar, can güdən davam edir və biraz əvvəl də qeyd etdiyim kimi bugün oktyabr ayının 1-i bir çox xəstəliklər haqqında danışdıq ki, Dünya Ahıllar Günüdür, daha sonra Dünya Vegetarianlar Günüdür və həmçinin də ümumiyyətlə oktyabr ayı süd vəzi xərçəngi riskini azaltmaq üçün insanların fərqində olmasının vacibliyi günüdür bu xəstəlik haqqında və hansı nələrə diqqət yetirmək lazımdır? Ümumiyyətlə süd vəzi xərçəngi riskini azaltmaq üçün alimlər nə deyir? Övlad sahibi olun deyir. Əgər siqaret çəkirsinizsə siqareti tərk edin. Çəkinizə nəzarət edin. İdmanla məşğul olun. Spirtli içkilərdən mümkün qədər uzaq durun. Kifayət qədər yuxu yatın və son illərdə aparılan elmi çalışmalar inək südünün istifadəsinin qadınlarda süd vəzi xərçəngi riskini artırdığını söylüyür və ümumiyyətlə inək südünün insana uyğun olmadığını deyirlər. Ona görə məncə bu mövzuda da diqqətli olaq, xüsusilə əgər risk qrupundasınızsa, ailənizdə süd vəzi xərçəngi olan kimsə varsa, ananız, nənəniz və yaxud bu xəstəlikdən dünyanı dəyişən kimsə varsa, mütləq rutin olaraq həkimə gedin, vaxtında müayinələrdən keçin. Çünki tip çox inkişaf edib, indi bütün xəstəliklərə qarşı daha güclüyük. Sadəcə vaxtında müraciət edib, vaxtında diaqnoz qoyulması önəmlidir, vacibdir. Və elə biz süd vəzi xərçəngi riskini azaltmaq üçün övlad sahibi olun dedik, amma elə qadınlar var ki, onlar övlad sahibi ola bilmirlər və bu zamanda köməyimizə biz tibbin nə qədər güclü olduğundan danışdıq, ekstra korporal mayalanma gəlir. İlə qonağımızda Baku Medical Plaza'nın Medilux filialının ginekologu, ekstra korporal mayalanma uzmanı Dr. Kamal Niftiyev hal-hazırda studiyamızdadır. Xoş gəlmişsiniz, hər vaxtınız xeyir olsun. Təşəkkür edirəm, çox sağ olun. Öncə gəlin elə bizə yeni qoşulan tamaşaçılarımızı nəzərinə çatdıraq ki, ekstra korporal mayalanma deyəndə biz nəyi nəzərdə tuturuq və bugün biz süd vəzi xərçəngi riskini azaltmaq üçün övlad sahibi olun deyiriksə, bu zaman ekstra korporal mayalanma da bizim hansı dərəcədə köməyimizə çatır, bunu vurğulayaq. Kəsinliklə, az öncə vurğuladığınız hansı ki, risk faktorlarını ortadan qaldırmaq üçün demək olar ki, tamamı bir insanın öz əlindədir. Necə ki, sağlıqlı bəslənmə, işte bunun kimi bir neçə kriteriyalar sadaladınız. Amma biri də var ki, hansı ki, övlad arzuluyur, o cütlüklər və övlad sahibi ola bilmirlər. Bunlarda isə dediyiniz kimi ekstra korporal mayalanma işin içərisində daxil olur və bizim köməyimizə çatır. Əslində, bunu biraz daha ekstra korporal mayalanmanın nə anlama gəldiyini, çünki insanlar tərəfindən biraz daha hələ də bəzi insanlar tərəfindən qəbul olunmayan tərəfləri də var. Sanki ortada, belə deyək, nəyinsə normal yolla getmədiyini anlamağa çalışırlar ya da belə başa düşürlər. Buradan elə efir vasitəsində anlatmağa çalışmaq istədiyim nədir? Ekstra korporal mayalanma, kabaca desək bir mövzu ətrafında, bir xanımın öz şəxsi yumurtasından, özünə aid olan yumurtasından və bir kişinin spermasından ana bətnində doğal yollardan deyil, sadəcə kənarda laborator ortamında onları görüşdürərək, onların döllənməsini sağlayaraq, onlarda hüceyrə çoxalmasını əmələ gətirərək, təkrardan həmin xanımın rahminə, uşaqlığına köçürdüyümüz bir prosesin adıdır. Ekstra korporal mayalanma, kabaca desək. Yəni, adı üstündə... Yəni, evdə görüşə bilmirlər, çöldə onları görüşdürürsünüz, birləşdirirsiniz, qovuşdurursunuz, daha sonra ana bətnə yerləşdirirsiniz. Çox asan bir şəkildə bu şəkildə izah edə bilərik. Dediyiniz kimi, onlar öz yol... Bu görüşmə məsələsi nə şəkildə olur dediyiniz kimi? Bunlara əngəl olan bir durum vardır. Məsəl üçün, bir xanımın borularında tıxanıqlıq ola bilər. Halbuki xanımın yumurtaları çox kalitelidir, çox keyfiyyətlidir, bəyin spermaları çox güclüdür, əslində dölləndirmək qabiliyyətinə malikdir, amma borular keçiriciliyi yoxdur, boru keçiriciliyi mümkünsüzdür və onlar heç bir zaman döllənmə gerçəkləşməyəcək və hamilə qala bilməyəcəklər. Bu tip durumlarda təbii ki, cərrahi metodların dışında bir də ekstra korporal mayalanma bizim köməyimizə çatır. Ümumiyyətlə, ilkin müayinədən sonra nəsə bir müayinəyə ehtiyac olurmu? Bax, bizə indi deyək ki, hansısa bir cütlük izləyir, illərdir uşaq sahibi ola bilmirlər, həkimə gedirlər, deyirlər, hər şey yaxşıdır, oğlan analiz verir, hər şey qaydasındadır. Amma siz dediniz kimi, ya bu və ya digər problemlərdən mayalanma baş vermir. Gəldilər sizin yanınıza, aydın məsələdir ki, bir sürü kağızla gələcəklər, çünki sizdən öncə daha çox, bir çox yerlərdə müayinədən keçirlər. Sonra onları nə gözləyir? Yəni, bu proses necə baş verir? Bu mayalanmaya qədər necə olur? Bax, indi pandemiya dövründədir, vaksin olsun, gəlsin, yoxsa mayalanma
mayalanma dövründə birdən mayalanma elədiniz, hamiləlik baş verdi, onda vaksinasiya olmaq olarmı? İstəyirəm, bax, bu girişini xəstəxanaya və sizin müayinə prosesinizi izah edək. İlkin olaraq cütlüklər müraciət edir həkimə, bizlərə. Təbii ki, bugünə qədər olan testlər nələrdən keçiblərsə, onlar mütləq nəzərə alınır, araşdırılır. Çünki onlar bizə bir növ yol göstəricidir. Amma və yaxud da bugünə qədər heç bir analizi olmayan, ilk dəfə bizə müraciət edən və yaxud da ilk dəfə X həkimlə müraciət edən cütlüklər var. Onlarda təbii ki, baxılması gərəkən ana parametrlər var. Hansı ki, bunların içərisində xanımın boru keçiriciliyidir, xanımın hormonal balansıdır. Bunlar sadəcə yumurtalıq, uşaqlıq hormonlarından bəhs etmirik. Bunlara beyin hormonları, zob vəzi hormonları, tiroid vəzi hormonlarımız daxildir. Böyrək üstü vəzi hormonlarımız daxildir. Kabaca desək, hormonlarımıza baxırıq. Kişinin sperm dəyərlərini nəzərə alırıq. Və bunun kimi bir neçə analizlərdən keçiririk. Və bundan sonra artıq biz qərarı alırıq ki, artıq ekstrakorporal mayalanma bizim tək yolumuzdur. Bu prosesin gedişatı nə şəkildə olur? Xanımlarda adətin, yəni menstrual siklusun ikinci günündən başladığımız bir neçə protokollar var. Amma əsasən dünya tərəfindən qəbul olunan bu protokoldur. Adətin ikinci günündən başladığımız xüsusi dərmanlar var. Bunların iynə və tablet formaları vardır. Və bunlara biz günlük olaraq başlayırıq, xanım günlük olaraq bunları istifadə etməyə. Adət olmursa xanım? Adət olmursa təbii ki, adətini gətirmək. İşte burada hormonlarımıza biz niyə baxdıq öncəsində? Çünki hormonal balans pozunluğu var adət olmur deyə. Hansı səbəbdən adət olmur? Mütləq onlar dəyərləndirilir. Bunlar içərisində bəlkə də xanımın hormonları düzənlidir, amma uşaqlıq daxili, bəlkə bir yapışıqlar var və yaxud da uşaqlıq endometrium dediyimiz uşaqlıq divarındakı olan hər hansı problemlər var. Təbii ki, bunlar bizim araşdırmaların bir parçasıdır və gərəkirsə histeroskopiya dediyimiz uşaqlıq daxilinin kameral yöntəmlərlə incələnməsi nəticəsində təbii ki, biz problemimizin harda olduğunu netləşdirdikdən sonra deyəlim ki, xanım adət olmur və biz ona xüsusilə adət gətirici, adəti biz artıq gətirə bilirik xüsusilə dərmanlarla ki, biz prosesimizə başlaya bilək. Xanımın adətli dönəmdə başladığımız sardısa nəzərdə tutalım bir 10-12 günlük dərman prosesindən, hansı ki xanım onları hər gün uyğulur özünə, qəbul edir və iynələrini vurur və biz bu müddət ərzində, 10-12 gün müddət ərzində, məsəl üçün, Aytən xanım, sən ya da Səbinə xanım, sən bu iynələri vur, 12 gündən sonra gəl demirik heç bir zaman. Bu müddət ərzində biz kontrolda saxlayırıq, çünki yumurtalarımız nə şəkildə yetişir? Bizə kifayət edəcəkmi bu yumurtalar? Ya da aşırı mı yetişir? Bizim istədiyimizdən daha mı çox yetişir? Bizim istədiyimiz hər zaman doğala daha yaxın, təbii yöntəmlərə çox daha yaxın, nə abartmamaq şərti ilə keyfiyyətli yumurta əldə edə bilməkdir. Və o yüzdən biz 3 günlük, 4 günlük aralarla xanımın kontrollara çağırıq. Buna deyirik ultrason kontrolları, folikul ölçümləri və keyfiyyətini nəzərə almaq üçün. 10-12 gün müddətindən sonra xanımda artıq yumurtaların yetişdiyini, döllənmə qabiliyyətinə malik ola biləcəyini düşündüyümüz yumurta sayısına və keyfiyyətinə ulaşdığımızı gördüyümüzdə artıq xüsusi fərqli bir iynə daha vurduqdan sonra 36 saat sonrasında ortalama 30, bunu 35 eləyənlər var, 40 eləyənlər var. Ortalama 36 saat sonrasında biz yumurta toplama işləmi eləyirik. Bu yumurta toplamanın nə anlama gəldiyini insanlar bəzən bilmir. Yumurta necə toplanılır? Mənim ana bətnimdə deyəlim, yumurtalıqlarında olan yumurtaları necə toplayırsınız? Bunlar kiçicik bir sedasiyanın, yəni kiçicik bir narkoz altında ağrı hiss etməsin deyə bir 5-10 dəqiqəli işləmlə, bəzən yumurta sayısından asılı olaraq dəqiqələrimiz dəyişə bilər. Anestezi altında həmin yumurtaları topluyuruq və həmin gündə bəydən aldığımız spermlərlə dölləndiririk. Ondan sonra artıq köçürmə işləmləri üçün hazırlıqlara başlayırıq. O anestezidə istifadə olunan dərmanlar yumurtanın keyfiyyətinə təsir etmir mi? Kəsinliklə xeyir, kəsinliklə xeyir. Təbii ki, bəzən deyəlim ki, doğum zamanı, keysəriyyə zamanı anestezi istifadə olunur. Soruşa bilirlər ki, xanımlar, bu mənim övladıma təsir eləyəcəkmi, övlad dünyaya gələnə qədər? Təbii ki, o artıq bizim peşəkar anesteziologlarımızın artıq inisiyativinə verilir. Onlar üçün də xüsusi metodlar var. Kəmal doktor, mənə bilirsiniz nə maraqlıdır? Bu uşaqlar, məsələn, dünyada ən böyük uşaq, yəni neçə yaşı var bu ekstrakorporal mayalanma ilə dünyaya gələn insanın? Yaş olaraq... Və yaxud sizin təcrübənizdə görə deyirəm. Çünki insanlar arasında siz biraz əvvəl qeyd etdiniz ki, sanki belə bu anormal proses kimi baxılır buna. Bu uşağın digərlərinə fərqli olacağı düşünülür. Hətta belə bir söz gəlir ki, bu uşaqlar özləri də böyüyəndə sonsuz olacaqlar və dünyaya ancaq ekstra korporal mayalanma ilə uşaq dünyaya gətirə bilər. Bu fikirlər, yəni bunlar mifdir, yoxsa doğrudan belədir? Kəsinliklə, kəsinliklə bir əsası olmayan fikirlərdir bunlar. Çünki əksinə
Hele bizim belediyem çok daha büyük avantajlarımız var ki normalde belediye doğal yollarından belki de bir Down sendromlu bir evlat dünyaya geleceğiydiyse biz artık ekstrakorporal mayalama artık ele bir seviyede ki dünyada biz öncesinde genetik araştırma ettikten sonra da bu işlemleri eleyebiliriz. Yani daha sağlıklı embriyonlar köçürerek, daha sağlıklı yumurta ve spermler alarak sanki belediye hem hamileliği elde edebiliriz hem de daha sağlıklı hamileliği elde edebiliriz. Yani bu evlat dünyaya geldikten sonra daha sağlam olacak, genetik hastalıklardan daha uzak olabilir. Tabii ki bunlar da artık işin bir parçası. Cinsiyet mi seçebiliriz mi? Cinsiyet seçimi vardı tabii ki ama dediğimiz gibi bu bazı ülkelerde belediye kadağan olunmuş demeyeyim de belediye seçeneği olarak arzu olunan değil. Bizim toplumumuzda neinki kanunları bir kenara koydum. İnsanlar tarafından da bazıları arzuluyor, bazıları kesinlikle arzulanmır. Zaten belediye uzun müddette evlat sahibi olabilmeyenlere mene sağlıklı kız evlat da olsa oğlan evlat da olsa kesinlikle kabul olunur. Bence de esas olduğu değildir. Sağlam evlat olsun. Bir mesele de var ki biz yaxşı taraflarını danışırıq ama müəyyən faiz dərəcəsi var ki, ekstrakorporal mayalama olunur, amma doğru belə desək tutmur. Bəli, başarısız. Bu faiz necə hesablanır və öncədən proqnozlaşdıra bilirsinizmi ki, bu xəstədə də deyək ki, tutma ehtimalı daha çoxdur, burada tutmamaq şansı daha çoxdur. Bu proses neçə dəfə təkrarlana bilər? Çünki bu həm sağlamlıq olaraq, sağlamlığı qoyuram bir tərəfə, hər dəfə bu stresdir. Çünki psixoloji olaraq hazırlanır insan, alınmayanda ruh düşkünü olur, demotivasiya olur. Bax, bunları necə tənzimləyirsiniz və necə proqnozlaşdırırsınız? Kesinlikle başarı oranları ne şekilde hesaplanabilir? Yani net bir faizler hiçbir zaman ortada biz söylemeyen taraftarı değilik. Ama sizde bu hamileliği biz daha yüksek oranda inşallah başaracağız dediğimiz aileler var. Veyahut da sizde deneme eleyeceğiz. İnşallah başarımız olacaktı ama şansımız müeyyin eder. Zayıftı. Hansı sebepten zayıftı? Bunları dediğimiz cütlükler var. Burada hansı sebepten zayıf olur? Bunlar hansı sebepten? Birincisi yaş faktörü çok önemlidir. Çünkü düşünün ki birisi var 27-28 yaşındaki bir cütlüğe bu prosesi hayata geçirecek. Bir de var 45 yaşındaki ya da 43 yaşındaki. Burada rol oynuyor tabii ki yumurta keyfiyeti, sperma keyfiyeti. Çünkü az önce dediğim gibi yaş faktöründen dolayı yaş ilerledikçe hem bu kişilerde sperm kalitesi hem de hanımlarda yumurta keyfiyetinin düştüğünü her birimiz zaten bilirik. Onun dışında mütlek ve mütlek uşaklık dahilinde diyelim ki bir hanım indiye kadar müeyyen sebeplerden. Mesela şu, miyom ameliyatları keçiribdi bir neçə dəfə veyahut da uşaqlığa bağlı müxtəlif ameliyatlar keçiribdi. Hansı ki biz köçürəcəyimiz, hansı ki artık yumurtası kaliteli olsa da köçürəcəyimiz endometrium dediğimiz uşaqlıq daxili, hansı ki onun yuvası da artık ora. Köçürəcəyimiz orada hamiləliyin baş tutacağı bölgənin normanın normal dediğim görüntünü karşılayabilmir. Çünkü ister hormonal sebepler olabilir bunun altında, isterse dediğimiz gibi indiyada geçirdiği ameliyatlardan dolayı uşaqlıq divarında çapıq toxunması əmələ gələ bilər. Yani bunlar da bir səbəbdir təbii ki. Yani yaş faktoru biz qeyd etdik. Yani kadının yaşı daha önemlidir. Çünkü kişinin produktiv dövrü yaş olarak kesinlikle daha yüksəkdir. Hansı həkim gəlir deyir, kadınlar daha şanssızdır. Bir xəstəlik de olsun ki orada kişiler daha şanssız olsun. Gündür beraber Bəli, pozdur, belə olmaz. Bəli, sonra, aha. Onlar... Deməli, götür, yumurta, divarda nəsə problem ola bilər? Bəli, bəli, endometrial hazırlıqdan bəhs edirik. Ondan sonra əlavə xəstəlikləri ola bilir xanımların. Bunlar içərisində ən basit, hər kəsin bildiyi, xalq arasında da zob deyə bilinən. Hipotiroid, endometrial bölgəyi təbii ki. Aynen, çünki hipertiroid və ya hipotiroid problemlərindən dolayı ola bilir. Və yaxud da ümumiyyətlə hormonal problemlər ola bilir və yaxud da xroniki xəstəliklər ola bilir, yüksək şəkər ola bilir. Bunlar kontrol altına alındıqdan sonra təbii ki biz yenə də eyni faizləri əldə etməyə çalışırıq hər zaman. Amma kontrolsuz olduğu zaman mütləq və mütləq bunların kontrol altına alınmadığını düşündüyümüzdə biz eyni başarını əldə edə bilməyəcəyik. Həmin cütlüklərə sizin bu xroniki xəstəliklərinizdən dolayı tutma şansının, inkişaf etmə şansının, çünki bəzən tutub belli bir mərhələdə 7-8-ci həftədə ürək atımlarının dayandığını da biz görə bilirik təəssüf ki. Əksi olub mu? Düşünmüsünüz ki, burada güman ki tutmayacaq. Kesinlikle, amma kesinlikle olub. Ən maraqlı hadisələrinə baş verir. O qədər kifayət qədər olubdu. Ən basitində keçən ay ki, iki dənə 51 yaşındakı xanımda
tutma hadisesiyle biz karşılaştık. Dediğim gibi insan tabii ki her iş gördüğü işe çok büyük ümidle, çok büyük belediye hevesinden zaten görürüz. Hevesinin inamı da, yani ruh halı da çok kesinlikle önemlidir. Kesinlikle, ama biz içimizde her zaman bir şeyi düşünürüz. Sonuçta nedir? 51 yaşta biz hekim olarak düşünürüz. Yani başarı şansımız zaten var mı? Var. Ama mesela çünkü dünen ettiğimiz 25 yaşlı hanım daha mı başarılı olar? Öz özümüze düşünürüz her zaman. Tabii ki daha başarılı olar diye düşünürüz. Ama bazen tam eksini de gördüklerimiz var. Daha ümitli olduğumuzdan bazen negatif cevap alabiliriz. Təəssüf ki dediğim kimi. Altında farklı sebepleri yazır. Həmin xanımları, həmin cütlükləri bazen genetik incelemeleri əlavə olarak alırıq. Ama o maraqlı hadiselerden dediğiniz, bu keçen aydan mən söyleyirəm. İki xanım 51 yaşında, 51 ve 52 yaşında ikisinde arxa-arxaya hamiləliyə elde edə bildik. Maraqlıdır, maraqlıdır. Ve yəqin ki burada da nəsə başqa bir faktorlar da var. Bizim insanların hələ bilmədiyimiz bunu da yəqin irəliyən illərdə biz biləcəyik. Biz verilişimizi yekunlaşdırmalıyıq. Buyurun, bu kamera, bu siz, bu tamaşaçıların müraciətinizi eləyin, daha sonra sağollaşaq. Bəli. Buradan müraciət eləmək istəyirəm. Əsasən nə səbəblə? Ekstrakorporal mayalanmanın sanki anormal bir prosedur kimi əslində düşünən cütlüklərə ya da ailələrə, əslində günahı mən onlarda da görmürəm. Çünki bugünə qədər onlara aşılanan ya da kənardan, qonşulardan eşidilən və yaxud da ətraflarından eşidilən olmaz. Uşaq olmasın ama ekstrakorporal mayalanmaya getmeyen cümlelerinin bir kenara atılmasını, artık ne kadar təbii, ne kadar doğal bir proses olduğunu sadece biz onlara kişicik kenardan bir destek veririk. Destek olur. Teşekkür ederim. Çok sağ olun. Desteğinizi esirgemeyin. Çünkü kifayet kadar hanımlar, aileler var ki onlar uşaq sahibi olmak istiyor, evlat sahibi olmak istiyor. Bence bu kadının en doğal hakkıdır. Ve bu arzuda olan her bir ailenin evinden inşallah ki uşaq sesi gelecek. Bugünlük bu kadar. Bir daha nəzərinizə çatdırım ki, Can Güdənin bugün son qonağı Baku Medical Plaza'nın Medilux filialının ginekologu, ekstrakorporal mayalama uzmanı Dr. Kamal Neftiyev idi. Canınız sağlam, işiniz avanda olsun. Yenidən görüşərik.